Geçen haftaların favoriti indi sahneye gelecek. Fəqan Səfərov gelir. Bugün ümumiyyətlə repertuar da bayram əhval ruhiyyəsi ilə seçilib. Ona görə mənə də gəlir ki, bugünkü konsertimizi izleyen tamaşaçılar həqiqətən çox gözəl bayram əhval ruhiyyəsində bizim efirimizi izləyəcəklər. Fəqana isə dəstək olmaq üçün 55-13-ə, eləcə də 56-13-ə zəng edin əziz tamaşaçılar. Və gördüyünüz kimi bugünkü iştirakçılarımız, belə deyək də, milli geyimlərimizlə çıxış edəcəklər. Çox gözəl də yaraşır sizə. Buyur əzizim, sözüm var. Axşamınız xeyir, mən bizim dəyərli müslər həyətini salamlayıram, qonaqlarımızı salamlayıram. Və mənə dəstək olan bütün insanlara öz dərin təşəkkürümü bildirirəm. Və bütün dünya azərbaycanlarını Novruz bayramını təbrik edirəm. Oxuduğum mahnı da məhz bayram mahnısı olacaq. Müəllifləri kimlərdir? Sözləri Fikrət Qoca, musiqisi Ramiz Birişliyə aid bayram axşamlarında. Buyurun dinləyin. Yenə də bayramımız mübarək. Uğurlar sənə. Uğurlar. Olur bayram.
Doğrudan da bu dəqiqələrdə göydən məhəbbət yağır və simalardan da təbəssüm qopur. Nəyə görə? Çünki bugün Azəristar müsabiqəsində doğrudan da bayramdır. Və ilk bayram töhfəsini bizə Fəqan təqdim elədi. Fəqan Səfərov. Oktay müəllim, buyurun. İfa ilə bağlı fikirlərinizi söyləyin. Onu deyim ki, Fəqan hər dəfə bizi təəccübləndirir. Gözəl səsi ilə, gözəl musiqi qabiliyyəti ilə, gözəl musiqi mədəniyyəti ilə, səhnədə özünü aparmağı ilə. Və ona deyim ki, çox gözəl səsi var. Və mən üçün o bugün bir növ açıqlama oldu ki, sən demə Fəqan həm də gözəl muğam oxuya bilərkən də çəkdi. Çünki arada muğam avazlarından çox belə qısa da olsa və maraqlı şəkildə ifa elədi. Doğru. Və mən ancaq sənə uğurlar arzulayıram. O gün olsun ki, hələ belə də bayraq əlində saxlayasın. Çox sağ olun. Gərək tamaşaçılarımız da Fəqanı qalib görmək üçün ona dəstək olsunlar, səs versinlər. Zəng etsinlər. Aygün xanım. Çox sağ ol deyirəm Fəqana. Bugünkü əqədən də çıxışı mən Oktay müəllimin fikirlərinə tam plus, tam şəkildə razıyam. Çünki mən də bugün Fəqan biraz da həm feyziyab elədi, həm də təəccübləndirdi. Doğru maraqlı muğam boğazlarına və ən əsas muğam ürəyinə o şeyləri əzbərləməklə. Ola bilər öyrənmirsən, hamımız öyrənə-öyrənə oxuyuruq axırda. Amma ki, içdən hiss edərək o içdən gələn bir hiss idi. Mən səni təbrik edirəm və alqışlayıram. Çox sağ olun. Bugün bu bayram əhval-ı ruhiyyəsinin başlanğıcı bizim Fəqandan başladı və çox gözəl bir musiqinin, Ramiz Mişlinin gözəl bayram əhval-ı ruhiyyəsini andıran gözəl musiqini bizim Fəqanımız çox yaxşı oxudu. Eyni zamanda özünün də bir balaca boğazları ilə, yəni muğam boğazı. Bu da tam mənasında bu bayram gecəsində bu mahnanın ruhuna çox uyğundu, gözəldi. Təbrik edirəm və davranışı da, geyimi də əsl mənada bu günləri bizim bayram əhval-ı ruhiyyəsindədir. Təbrik edirəm. Çox sağ olun. Əlbə müəllim, buyurun. Mən də təbrik edirəm. Doğrudan da bayram əhval-ı ruhiyyəsi yaratdı və bir an özümü tonqal qarşısında hiss elədim. Sağ ol, çox sağ ol. Təşəkkürlər. Uşaqlığınız yadınızda düşdü, hə? Uğurlar sənə. Uğurlar sənə. Uğurlar və tamaşaçılardan bir daha Fəqana dəstək olmağı xahiş edirik.